Əgər Azərbaycanda 10 il əvvəl turizm mövsümü deyiləndə yay ayları düşünürdüsə, bu il bu anlam artıq silinib. Azərbaycanda il boyu turist axınını görmək mümkündür və qeyri-sabit hava şəraiti buna mane olmur. Bu gün Azərbaycanın regionlarına dünyanın bütün yerlərindən turist axını olur. Şəki bütün fəsillərdə turizm üçün əlverişli məkan hesab olunur. Buranın zəngin təbiəti, təmiz havası, turistlər üçün yaradılan şərait qədim şəhərə gələnləri valeh edir. Şəkiyə üst tutanların həm də hara gedək haqqı düşünmələrinə lüzum qalmır. Çünki qədim şəhərin tarixi məkanlarını, emalatxanalarını gəzmək özü bir istirahətdir. Yeri gəlmişkən, son illər ölkəmizdə tarixi abidələrin bərpasına və turizm marşrutlarının açılmasına xüsusi diqqət var. Elə xarici qonaqlar da gördüklərindən məmnundular. То, что рассказывают по телевидению, читается в Televiziyada deyilənlər, xəbərlərdə oxunanlar, bu, öz gözlərinlə görmək istədiyin şey deyil. Ona görə də fürsət yaranan kimi gəldik. Gördüklərim çox xoşdur. Sakinlər harada yaşamalarına fikir verirlər. Hər yer təmiz, səliqəlidir. İnsanlar qonaqpərvərdilər. Deyirlər, göstərirlər, izah edirlər. Çox məmnun oldum, çox bəyəndim. Bura daha tez-tez gələcəm. Maddi mədəni irsə, qədim tarixə söykənən şəhərin gəzməli-görməli yerlərini saymaqla bitməz. Şəki Xan Sarayı, Şəki Xanovlar ailəsi, məscidlər, qala divarları, minarələr və daha nələr nələr. Zəngin mətbəxi ilə seçilən Şəkinin pizzi, halvası, plovu və digər təamları da bura gələnlərin rəyindədir. Müasir texnologiyalardan istifadə olunur. Həm də öz kökünüzə bu qədər bağlısınız. Eyni zamanda başqa mədəniyyətlərə də hörmətlə yanaşırsınız. Biz bunun şahidi olduq. Çox gözəl insanlar var, qonaqpərvər, ünsiyyətçidirlər. Heyrətamiz mətbəxiniz var. Əzəmətli dağlarınız gözəldir. Düzünü desəm, bunu gözləmirdim. Necə də düz deyirlər, Qafqaz İsveçrəsi. Zövq alırıq, dincəlirik. Yəqin ki, yenə gələcəyik. Ölkəmizdə yay turizm mövsümü üçün əsas hədəf İsrail, Səudiyyə Ərəbistanı, Birləşmiş Ərəb Əmirlikləri, Qətər kimi yaxın şərq ölkələri, eləcə də Hindistan və Pakistan kimi Asiya ölkələridir. Bu ölkələrdən turist axınını təmin etmək üçün aktiv marketing tədbirləri aparılır. Hazırda İsrail ilə həftədə 7, Səudiyyə Ərəbistanı ilə 13, Birləşmiş Ərəb Əmirlikləri ilə 36, Küveyt və Qətər ilə həftədə 7 dəfə birbaşa uçuşlar təşkil edilir. Yay mövsümündə reyslərin sayının artırılacağı gözlənilir. Gözlənilən həm də bu mövsüm turist sayının artacağıdır. Əli Səmədov, İbrahim Mustafayev, Rauf Məmmədov, ASTV Xəbər.